Al Zeynep vurup. Ha, yok. Bağlını da keser. Bilmirəm. Mən için başa düşünmürəm. Zeynep belə işi necə eləyə bilər? Tuncay. Zeynep Tarlan sevirdi. Yox. Düz deyə kardeşim istəyirdi Zeynep, ama heç vaxt Zeynep kardeşim istəməyib. Hələ bir neçə dəfə bizimkiləri elçiliyə də göndərmişdilər. Ama Alı qərara görə kızını vermək istəmədi. Niyə? Torpaq məsələsinə görə də. Nə torpaq? Atamın torpaqlarına görə. Nə tam olur, başa düşmədim. Bu gedirsiz kızı istəyirsiniz, vermir kızı. Zeynep de Tarlan sevmir, birden bire alır razılaşır kızı. Bak, ben de bunu baş düşmürəm de hikmət. Ne bileyim, belki elə Tarlanı kaçırmağına göre razı olub. Yaxşı, bəs Tarlanı kaçırdığı gün? Ayın mücazi vermeyeyim. Elə bir şərtlə razı olub ki, həmin gün Zeynep'e toxunmasın. Alo. Ha, çatıram, çatıram. Yaxşı. Yaxşı, gəlin. Mən buraya yuxarıya qalxıram, bələdiyə. İşim var. Sən də çıx gedib və tərəf buralarda görsən mən. Get də qalma buralarda. Sağ olun, Meşim. Eleşme selam. Bağışlayın, gözlettim biraz sizi. Problem yoktu, narahat olun. Tanış olun, Zakir dayı. Hikmet. Çok şad ol. Hikmet Meryem, dünün torpağları satmak istiyordunuz. Artık bugün torpağa müşteri var. Aslında 30 bin kendi adamı için az pul değil. Bu torpağların kurtaran kıymeti nedir? 60. 60. Problem yoxdur, gedək sənədləşdirək. Gel kardeş, bu senin müqavilən. Oxu, eğer rastlansa kol çekersin. Senin bu torpaq məsələndə bu iki gündə lap problem oldu bizim için. Ne problem? Senin torpağın var idi, hə? Bu senin atan vəsiyyət eləmişdi kişi. Neydi onun adı? Alı. Alı, ay sağ ol. Alı bir də ki, sənin o əmin gəlmişdi. Demek iş qurtarıb, kardeş. Geldiler, beni evden götürdüler ki, bəs təcili bir dana məsələ var, gedek onu həll eləyək. Gəlmişəm bura, məsələ nə məsələ? Sənin torpaq məsələ. Hə, kişi öyrəndi ki, bəs sən torpağı adına keçirmisən? Döndü dəliyə. Sürücüsü də mənə deyir ki, bəs işləri həll eləyək, sonra sənin maşından geri qaytarasıyıq. Nə qaytarmaq? Kişi dəli olub axı. Oturdular maşına, çıxdılar, getdilər. Qaldım buradan atarsın qabağında. Özü necə mənimdən gəlmədin? Allah, maşındaydı. Hə, görmədin ki? Sən torpaqları satmaq istəyirsən?
Vallahi böyle pis niyet kimi çıkmasın. Çetin iki günə bu torpaqları sata bilirsiniz. Problem yoktur. Gedək sənədləşdirək. Cabbarov Zakir. Salam Melek. Salam müəllim. Bu sizin müqaviləniz. Oxuyun, əgər razısınızsa qol çəkərsiniz. Kız sana da sen c**ın da Neyse! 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 Gel gör, gel gör! Sen bizim kendi işlerine ne karşısın ha? Aksakal, ben böyle başa düştüm ki sizin kentte işiniz ancak yıkılan adama balta vurmaktan başka elinizden c**dan bir iş gelmiyor. Ağzını danışını bil ha! Burası sensin şehir değil, kentti bura! Buranın öz gayri kanunusu var! Bir de ki o kız namussuzdur. Kendin adına nekedi. Onun için bu kadar canfaşanlık elemeğine hiç değmez. Ne olur be? Kıza sağ çıkmak sağ kalır. Sen de yan. Neyse. Gitler ve yiyedir. Gör senin başına ne oyun açıram ben. Gör senin. Ne edeceksin? Taşı götür buraya başına da. Götür benim için vırır yere. Gör senin başına ne edeceksin? Zeynep! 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 Hikmet! Ne olup? Zeynep oradadır. Ne olup Zeynep'e? Bayağı harmandaydı. Öyle bildiğim eve geldi, beni sağıram hay vermiyor. Evde yoktu. Dilim kurusun. Dilim kurusun. Yakşı al, al tut, tut bunu. Gelin bakayım, yorum aradadı bu. Sen diyen... Sen gönderir mi sen? Niye satmadın torpağı? Sana bu torpaklar bu kadar lazımıysa niye özün gelip istemedin? Senin için ne farkı var? Elemen de bunu aydınlaştırmak için satmadım. Yani bilesen ki bundan sonra da satmayacağım o torpakları.